Herkese salamlar. Bugün Abraham Maslow'un insan ehtiyacları iyerarxiyası, başqa adıyla isə insan ehtiyacları piramidası haqqında danışacağım. Gəlin görək, Abraham Maslow kimdir? Abraham Maslow Amerikan psixoloq və akademikidir. Maslow'un ehtiyaclar iyerarxiyası psixologiyada nəzəriyyədir. Bu nəzəriyyə irəli sürür ki, insan davranışlarını motivasiya edən 5 mərhələdən ibarət insan ehtiyacı iyerarxiyası vardır. Abraham Maslow 1943-cü ildə bu nəzəriyyəni irəli sürmüşdür. Əslində Maslow bu nəzəriyyəni irəli sürərkən heç bir piramidə çəkməmişdir. O sadəcə insan ehtiyacları iyerarxiyasını qeyd etmişdir. Sonradan isə bu 5 mərhələli bir piramidə şəklində göstərilməyə başlamışdır. İndi isə gəlin ehtiyac piramidamızla tanış olaq. Piramidamızın ilk mərhələsində insanın fizioloji ehtiyacları gəlir. Bura nəfəs almaq, yemək yemək, yatmaq, durmaq, su içmək və çoxalmaq daxildir. Dünyadakı bütün canlılar həyatda sağ qalmaq üçün və çoxalmaq üçün yaşayır. Yəni onların əsas başlıca məqsədləri, amilləri budur. Bütün bu fundamental ehtiyaclarımızı qarşıladıqdan sonra artıq növbəti mərhələdəki ehtiyaca keçirik. Piramidamızın növbəti mərhələsində insanın təhlükəsizlik ehtiyacları gəlir. Hər bir insan işə başlayır, pul qazanır və öz təhlükəsizliyini təmin etmək üçün ev alır. Burada ev deyiləndə, yəni bir insanın gedib istirahat edə biləcəyi, yiyib içə biləcəyi və rahat yata biləcəyi istənilən bir obyekt nəzərdə tutulur. Polis cəmiyyətdə asayişi qoruyaraq bizim təhlükəsizlik ehtiyacımızı qarşılamış olur. Həmçinin dövlətdə xüsusi aidiyyatı orqanları vardır ki, bizim haqq və hüquqlarımızı müdafiə edir və bizim təhlükəsizlik ehtiyaclarımızı təmin edir. Növbəti mərhələdə biz sevgi və aid olmaq axtarırıq. Can atırıq ki, dostlarımız, ailəmiz, iş yoldaşlarımız, sevdiyimiz insanlarla birlikdə vaxt keçirək. Onlarla birlikdə deyək, güləyək, ağlayaq, onlarla xüsusi bir bağlar yaradaq. Biz insan olaraq dəyər verdiyimiz insanlarla vaxt keçirək. Çalışırıq ki, qarşılıqlı sevgi alışverişində olaq. Onlar da dəyərli hiss etdirək, özümüz də dəyərli hiss edək. Hər hansı bir tərzdə bizə oxşayan insanlarla fərqi yoxdur. Bizim kimi danışan, düşünən və yaxud da bizim kimi geyinən, həyat tərzi bizim kimi olan insanlarla birlikdə olmağa çalışırıq. Bizə oxşar insanlarla birləşərək xüsusi bir qrup, partiya və yaxud da ki, cəmiyyət yaradırıq. Məsələn, dövlət bu cəmiyyətin böyük bir hissəsini təşkil edir. Yəni, insanlar birləşərək cəmiyyət formasında dövləti yaradırlar. Hər bir insan yaşadığı dövlətin içindəki cəmiyyətin bir parçasıdır. Ümumiyyətlə, insan kollektiv yaşayan, əməkdaşlıq edən və inkişaf edən bir canlıdır. Yəni, insanın həyatda qalması üçün o mütləq bir şəkildə kollektiv yaşamalıdır. Maslow'un piramidasının 4-cü mərhələsində hörmət ehtiyacı gəlir. Biz özümüzə, özümüzün başqalarına və başqalarının bizə olan hörmətinə daim ehtiyac duyuruq. Hər zaman çalışırıq ki, o beynimizdə qurduğumuz hörmətli, uğurlu, güvənli insan olaq və insanlar bizi təqdir etsinlər. Özümüz özümüzlə və başqalarının bizimlə fəxr etməsinə çalışırıq. Məsələn, çox yaxşı işləyirik, müdür bizi tərifləyir, vəzifəmiz yüksəlir, hər kəs bizi təbrik edir və yaxud da ki, hər hansı bir sahədə uğur qazanırıq və özümüzü çox yaxşı hiss edirik. Xüsusi bir istedadımız varsa, onu üzə çıxarmağa çalışırıq. Məsələn, mahnı oxuyuruq, şəkil çəkirik, rəqs edirik, elmə töhfələr veririk və yaxud da ki, əl qabiliyyətimiz varsa, müxtəlif növ sənət nümunələri yaradırıq. Bədənimiz çox güclüdürsə, sağlamdırsa, fitdirsə, hər hansı bir idman növü ilə məşğul olub o sahədə uğur qazanırıq. Ümumiyyətlə, istənilən bir insan özünün xüsusi bir qabiliyyəti, həvəsi, istedadı olduğu sahə üzrə yönəlir və o sahədə irəliləməyə, özünü inkişaf elətdirməyə çalışır. Həmin istədiyimiz sahələr üzrə inkişaf edərkən özümüzə olan hörmətimiz, özgüvənimiz artır və başqaları da bizə daha çox hörmət edirlər, bizi uğurlu bir insan kimi düşünürlər və bizi təqdir edirlər. Hörmət ehtiyacı pilləsindəki hörmət deyiləndə, yəni qarşılıqlı bizim insanlara, insanların bizə və özümüzə olan hörmətimiz nəzərdə tutulur. Bu ehtiyaca həmçinin başqalarının bizə qarşı olan fikirləri, bizi gözlərində necə görməsi də daxildir. Buna status deyə bilərik. Yəni başqalarının gözündə hansı statusdayıq? İnsanlar bizə işlətdiyimiz əşyalara, evimizə, maşınımıza, işimizə və yaxud da ki, paltarımıza, geyimimizə, keçimizə, həyat tərzimizə görə xüsusi bir dəyər verirlər. İnsanlar öz beyinlərində başqa insanların profillərini yaradırlar və onların necə insan olduğunu anlamağa çalışırlar. Bu da Maslow'un piramidasındakı 4-cü mərhələ idi, hörmət və status ehtiyacı mərhələsi. Aid olma və sevgi ehtiyacı, hörmət ehtiyacı əsasən daha çox psixolojik və hisslərlə bağlı olan bir mərhələlərdir. İlk iki mərhələ, fizioloji ehtiyaclar və təhlükəsizlik ehtiyacı ən təməl ehtiyaclardır. Bütün canlıların həyatında olmalıdır. Amma ondan sonraki mərhələlər isə aid olma, sevgi, hörmət və növbəti mərhələ daha çox insanın hissləri, mənəvi dünyası, başqa insanlarla necə hiss etməsi barəsində olan ehtiyaclardır. Maslow'un piramidasının ən yuxarısındakı pillə əsasən ruhi, mənəvi və spiritual bir mərhələdir.
Bu, özünü reallaşdırma adlanır. Düşünək ki, biz bütün fizioloji ehtiyaclarımızı qarşıladıq, yedik, içdik, yatdıq, durduq, nəfəs aldıq. Sonra təhlükəsiz bir şəraitdə yaşadıq, çöldə polis bizi qoruyur, hər hansı bir cəmiyyətə aid olduq, sevdiyimiz insanlar var ətrafımızda, ailəmiz, dostlarımız, tanışlarımız, iş yoldaşlarımız. Hörmət ehtiyacımızı da qarşıladıq. İnsanlar bizə hörmət edir, biz də başqalarına hörmət edirik, özümüz özümüzə hörmət edirik. Bunların hamısı tamamlandıqdan sonra növbəti mərhələ gəlir. Özünü reallaşdırma. Özünü reallaşdırma ingilis dilində self-actualization gedir. Yəni özünü dərk etmə, özünü reallaşdırma, özünü və ətrafındakı bütün dünyanı başa düşmə. Daha çox, yenə deyirəm, mənəvi, ruhi və spiritual bir mərhələdir bu. İnsan öz dünyasında və başqa dünyadakı canlılarla sülh içindədir. O öz dünyasında sakit və dincdir. Yəni, hər hansı bir problemi yaranarsa, onu sağlam bir şəkildə həll eləməyə çalışır. Münaqişə, mübahisə və anlaşılmaz vəziyyətlərdə sağlam həll yolları təqdim edir. Belə deyə bilərik ki, insanlığı dərəcələrə bölsək, bu, insanlığın ən yüksək gəlib çata biləcəyi bir dərəcədir. İnsanlar yaşadığı ölkədən, cəmiyyətdən asılı olaraq bu mərhələni başqa adlarla adlandıra bilər. Məsələn, aydınlanmaq, üçüncü gözün açılması, spiritual dünyaya səyahət və başqa adlar deyə bilərik. Bu mərhələnin məqsədi öz dünyana səyahət etmək, mənəvi cəhətdən özünü və ətrafdakı canlıları başa düşməyə çalışmaqdır. Belə deyə bilərik ki, dünyadakı bütün insanlar bu mərhələyə çata və yaxud da ki, çatmaya bilər. Və yaxud da ki, fərqli yaşda çata bilər. Maslow'un piramidasındakı bu sonuncu özünü reallaşdırma mərhələsinə çatmaq üçün aşağıdakı bütün ehtiyacları qarşılamaq, təmin etmək lazımdır. Yəni, Maslow deyir ki, əgər bir ehtiyacı qarşılamasaz, o birisi ehtiyaca keçə bilməzsiniz. Ümumiyyətlə, yəni insan təbiəti belədir. Bunu Maslow 1943-cü ildə qeyd etmişdir. Ola bilsin ki, hal-hazır ki, müasir dünyada bu piramida 100% tətbiq oluna bilməz, yəni 100% bunun haqqında doğrudur deyə danışıla bilməz. Amma ümumiyyətlə, insan təbiətini götürsək, bir insanın təbiətində bu ehtiyaclar Maslow'un piramidasında göstərildiyi kimi sıra ilə qarşılanır. Ki, siz düşünün ki, müharibə şəraitində yaşayırsınız, dayanmadan üstünüzə bombalar inir, hər yan partlayır, güllə səsləri eşidilir. Yəni, siz bu an nə hörmət ehtiyacı haqqında düşünəcəksiniz, nə özünü reallaşdırma haqqında düşünəcəksiniz, sadəcə öz təhlükəsizliyiniz haqqında düşünəcəksiniz. Qaçıb, haradasa gizlənib, özünüzü qorumağa çalışacaqsınız. Dünyadakı bütün məhsul və xidməti satan şirkətlər bu ehtiyaclardan hər hansı birinə fokuslanır və bütün diqqətini ona verərək həmin ehtiyacı qarşılamağa təmin etməyə çalışır. Gəlin bir nümunə göstərək. Şəkildə gördüyünüz iki maşının ikisinin də əsas məqsədi insanın bir məntəqədən digər məntəqəyə çatdırmasıdır. Gəlin birinci, daha ucuz görsənən maşına baxaq. Bu maşın bizi bir məntəqədən başqa bir məntəqəyə çatdırır, bu ehtiyacımızı ödəyir. O birisi maşın isə bizi bir məntəqədən başqa bir məntəqəyə daha konfortlu, daha rahat bir şəkildə çatdırır. Həmçinin bu ehtiyacımızı təmin etməkdən əlavə bizə status da qazandırır. Əgər biz bu bahalı görsənən maşını alsaq, onu istifadə etsək, insanlar bizi öz beyinlərində daha uğurlu bir insan kimi düşünəcəklər. Çünki onlar düşünəcəklər ki, bu insan öz işində, karyerasında uğurludur ki, müəyyən miqdarda pul qazanıb bu maşını ala bilmişdir. Beləliklə, biz bu bahalı görsənən maşını almaqla nəinki bir məntəqədən başqa bir məntəqəyə çatacaq, həmçinin insanların gözündə xüsusi bir status da qazanacaq. Bu fikri ümumiyyətlə bütün məhsullar, əşyalar, xidmətlər haqqında deyə bilərik. Bu deməkdir ki, Maslow'un düzəltdiyi bu insan ehtiyacı piramidası, iyerarxiyası çox dəyərlidir. Maslow'un insan ehtiyacları piramidasından istehsalatda, psixologiyada və başqa sahələrdə istifadə olunur. Mən bu videoda çatdırmaq istədim ki, bu piramidaya baxaraq insan təbiətini anlamaq, insanları daha yaxşı başa düşmək mümkündür. Əgər videonu bəyəndinizsə, aşağıda bəyənmə düyməsinə basa bilərsiniz və bu kimi maraqlı videolar görmək istəyirsinizsə, kanalıma abunə ola bilərsiniz. Öz dəyərli vaxtını ayırıb videomu izləyən hər bir kəsə təşəkkür edirəm. Növbəti videoda görüşmək ümidi ilə. Hələlik!